Çünki Ayşə radiyallahu anh'a tən etməklə onu bildirmək istəyirlər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem peyğəmbər olmayıb, həqiqi peyğəmbər olmayıb. Çünki əgər həqiqi peyğəmbər olsaydı iddialarına görə, yəni tən etməyin mənası budur. Əgər peyğəmbər olsaydı Allah ona vəhy verərdi ki, vəhy göndərərdi ki, o Ayşə anamız zinada həqiqətən zinakardır, onu boşa. Əssalamu aleykum əziz izləyicilər. Tez-tez eşitmiş olarsınız ki, güya şiyələr Peyğəmbərin sallallahu aleyhi və səlləm həyat yoldaşı olan Ayşəni zinakarlıqda ittiham edirlər. Gəlin bu ittihamın cavabını şiyələrə qarşı sərt mövqeyi ilə seçilən məşhur əhl-i sünnə aliminin dilindən eşidək. Mahmud Əl-Alusi yazır: şiyələrə Ayşəni Allahın onu təmizə çıxardığı şey ilə, yəni zina ilə ittiham etmələri nisbət verilmişdir. Halbuki onlar bunu şiddətli şəkildə inkar edilər. Onların mötəbər kitablarında bunun qətiyyən heç bir əsər əlaməti yoxdur. Habelə onlar özlərinə nisbət verilən Ayşənin Peyğəmbərin vəfatından sonra bu işə bulaşmış olması iddiasını da inkar edirlər. Onların kitablarında həmçinin bundan da heç bir əsər əlamət yoxdur. Mənbə: Mahmud Əl-Alusi, Əl-Bağdadi, Ruh Əl-Maani fi Təfsiri Qur'an-Əl-Əzim, cild 18, səhifə 122. Gördüyünüz kimi, hətta Alusi kimi təəssübkeş əhli xilaf alimi belə şiyələrə nisbət verilən bu məsələnin qeyri-səhih olduğunu bildirir. Görəsən, bundan sonra bəziləri nə əsasla şiyələrə ittiham etmək istəyirlər?